Kepenek şehri. Menem kanadlı çiçek, adım ise kepenek. Al elvan hallarım var, kızıl kimi parıldar. Kanadımı açaram, budak budak uçaram. Yuvam otağım ancak, olur yaşıl bir yarpak. Mənim dostumdur her gül, ince telli göy sümbül. Oynağımdır çöl çəmən, məni tutmak isteyen. Ey mehriban uşaqlar, siz yaşayın bəxtiyar, mənim də bu dünyada bir başqa aləmim var.